Hər vaxtınız xeyir. Dəyərlı seyircilər. Mən hər çıxışımdan sonra şərhlərə baxıram və görürəm ki, bəzən mənə suallar da verirsiniz. İndi mən özüm isə sual vermək istəyirəm. Hərçənd bilirəm ki, o sualın cavabını siz verə bilməyəcəksiniz, çünki eş özüm də bilmirəm. Amma çalışacağam ki, verdiyim suala özüm də cavab verməyə çalışım. Çünki çox qəliz bir sualdır. Bizim bu günlərim düşdüyümüz gün nədir? Nə adlanır? Və bunu mən bilə bilmirəm. Mən ötən çıxışlarımda deyirdim ki, biz qələbə qazanırıq. Deməli qələbə qələbə ardıcıl gəlirdi. Bu təkrarlılığa yol verilməsə, amma bir qədər istəyirəm də təkrarlayım ki, xatırladım sizə. Qələbə qələbə ardıcıl gəlirdi. Və birdən-birə bizim qələbəmiz saxlanıldı, dayandı. Biz o qələbəni Rusa verdi ki, rus bizdən oğurladı, rus bizdən aldı ya nə isə məcburi elədi. Mən onu bilə bilmirəm. Onda buna qələbə demək olmaz. Ötən çıxışlarımda dediyim ki, bu qələbə deyil, biz qalib gəlmişik. Çoxları səhv salır. Təsəvvür edin qaliblə qalib gəlməklə qələbə qazanmaq müxtəlif anlayışlardır. Bunu səhv salmayın. Qələbə budur ki, mən müharibə edirəm istədiyim məqsədə nail oluram, çatırıram axırıncı nöqtəsinə qədər. Yəni axırıncı metrə qədər mən alıram, bu mənim qələbəmdir. Mən qələbə qazandım. Amma qalıb gəlmək hər hansı bir döyüşdə çıxarılan nəticəyə, əgər döyüşüsənsə sən qalıb gəlirsən. Hər hansı. Məsələn, demək olar bunu Cəbrayıl da, Zəngilan da, Füzuli də belə demək olar. Amma bu gün mən bunu deyə bilmərəm qələbədir. Düzdür, hərcənd bəzi patoloji olurlar dirlər tam qələbədir, qəti qələbədir. Bir dəfə demişəm, yenə təkrarlayaram. Bu nə tam qələbədir, nə qəti qələbədir. Necə ki vaxtilə sosializmin tam qələbəsi, qəti qələbəsi deyirdilər. Bu tam qələbə deyil. Biz qalib çıxmışıq. Hər ikisi söz ərəb kəlməsidir. Qələbə sözündəndir, amma ki bunu çaşdırmayın. Qalıb gəlmək hər hansı bir döyüşdən əldə olunan nəticədir. Əgər mən döyüşmüşəmsə. Ermənistan da təslim olmayıb, məğlub olub təslim olan filan-filan barmağı ilə bizi hədələməz. O hədələyir. Də təsvəliyisiz. Məğlub olub. Və bu döyüşdə biz qalib olduğumuz kimi onlar da məğlub olublar. Biz qələbə qazanmamışıq. Onlar isə təslim olmayıblar. Yəni bunu mən kökünü açdım sizə. Qalib, məğlub, qələbə bu kök eynidir ərəb kəlməsidir. Təslim də ərəb kəlməsidir. Mən bunu da bu səhərə belə də sıxmıram mən, fars də sıxmıram. Nə isə. İndi mən bir məsələni demək istəyirəm. Sosial şəbəkədə göstərirlər ki, 4 nəfər çıxıb debata və 5-ci adam da qoşulub bulara. Mən bunun heç bir adını çəkmirəm, amma sadəcə olaraq bir məsələni demək istəyirəm. Biri hazırlıqlıdır hiss olunur, hazırlıqlıdır. Digəri isə çon dərəcə savatsız düşünürləmiş. Özü qışqıra-qışqıra danışır. Bilirsiniz kimlər qışqıra-qışqıra danışırlar? Adətən o adam ki, savatsızdır, öz savatsızlığını örtbaş yer eləməkdən ötürür, qışqıra-qışqıra danışır və deyir ki, əgər biz bura rusu çağırmasaydıq, rus gəlməsəydi, o zaman bura gələrdi Amerika, Mato, nəbilm Fransa və s. və daxil. Niyə gəlməldı Amerika? Hardan bilirsən? Sən Amerikana əlaqən var, yoxsa nə? Fransa səhədiyib, yoxsa nə? NATO bunu səhədiyib. Adını bilmədiyin şey danışmaz. Mən bir qədər indi kənara çıxmaq istəyirəm. Mən bunu demək istəmirdim, amma məcburət qarşısında qalılıb deyirəm. Və üzr istəyirəm. Bir nəfər də deyir ki, həmin o 5-ci qoşulan adam da deyir ki, sonradan Rus qızıl yumurtlayan toyuqdur. Biz niyə qızıl yumurtlayan toyuğu kəsməliyik? və belə mən onu çatdırmadım adam nəzərinə ki ona müəyyən qədər hörmətim var idi. Düzdür, o adamın mənim hörmətimə ehtiyacı yoxdu, mən də onun hörmətinin hörmətinə ehtiyacım yoxdu sadəcə olaraq. Rus heç vaxt Azərbaycanda qızıl yumurtlamayıb. Həmişə zəhər yumurtlayıb Azərbaycana. Ağı yumurtlayıb, öd yumurtlayıb və Azərbaycanın qızıl yumurtlu, yəni toyuqlarını aparıb özü ilə. Rus həmişə Azərbaycandan qızıl yumurtlu, yəni toyuqlarını aparıb özü ilə. Və o adam ki deyir ki, Rusi çağırmaxsa bura NATO gələrdi ondan sonra da bu Yugoslaviya da misal gətirdi, guya Kosovonu belə aldılar, nə etdilər, bilmədi ki, danışmasın. Bir qədər haşiyə çıxmaq istəyirəm. Bu adam bu dedikləri sözdə mən şübhəyə düşdüm ki, biz Rusu çağırması idiq, o zaman bura gələrdi Amerika, nə bileyim, NATO, Fransa və digər ölkələr. İndi mən misal gətirmək istəyirəm, mən bunların hamısını, bilirsiniz, Rusun bura gəlmə məsələsinə mən 3 il deyirəm bar-bar bağırıram ki, rus bu sülh məramlı işğal qoşun yerindəsidir. İstərlən sosial şəbəkəyə baxsanız görərsiniz ki, 3 gündür bunu mən deyirəm və o zaman niyə heç kim məsləhətə qoymurdu buna? Heç kim bunu danışmırdı, qulaq ardına vurdu. Mən baxıcı deyirəm, görürcü deyənləm. Sadəcə olaraq öz təcrübəmdən, yaşadığım həyatdan əldə etdiyim nəticələri mən deyirəm sizə. Bax, qulaq asın. Sovetin dövründə, Sovetin Sovet dövründə Oyunun KGB-sində, yalmış Sovetin Grusun KGB-sində belə bir institut var idi. Həmişə mən deyirəm Mosqovoy necə deyirlər, baza, mozglazımdı, elmi baza lazımdı və necə deyirlər, bunlar işləməlidir. Təsəvvür edin ki, həmin bu elmi baza eee Moskvanın KGB-sində olan belə bir, deməli, şairlər yayırdı onat ilə RLS. Yayra sıranə yəni, lozluq şluq. Yalan məlumatların yayılması. Bu, bu yalan məlumat nə, nədan ibarət idi? Əvvəla birini qov birini danışıram, yenə yəni təkrarlayaram qayıdıram. Bir dəfə o barədə mən demişdim. Həmin bu Rusiyanın KGB-si nə işdə məşhur olurdu? Qan qarışığı məsələsindən fikir verdi ki, millətlərin əridilməsindən ötrü qan qarışığı lazımdır. Onu da necə icra edirdi? Deməli, bizdə var Destkimir. Bunu bir dəfə mən demişəm, yenə yəni təkrarlayaram ki, fikir verin, qulaq asın, qan qarışığı olmasın. Bu deskimirdan, deməli, satırdılar kuklalar. Qız kuklaları satırdılar. Bunlar nə idi? Ala göz, sarışın, sarı saç. Bir qədər üzr istəyirəm, rusca deyirlər Pukhlinki, buxla satırdılar. Biz də oğlan uşaqlar da bu univermağa gedəndə, deskiməyə gedəndə bu kuklaları görürdü. Buların beyninə həqq olunurdu. Bax bu artıq göz alışırdı buna. Vaçatanda həddibulluq yaşına öz artıq gördüklərini bəyənirdi. Bu rus qızlarına meyl eləyirdi. İndi analogiya hadisənə mən fikr edirdim Moskvanın Deçkimirində. Mən ora gedirdim. Yoxlamaqdan ötürürəm. Və burada satırdılar oğlan kuklaları. Ancaq oğlan, qaraqaş, qaragöz, bığlı, bəzən də çərkəzə paltarda rus qızlarında da bizim kişiləri meyləmələ gətirməkdən ötürür. Ancaq bu işlə məşğuldur Moskvanın KGB-si və bunu 15 respublika heç birinə icra eləmirdi onda bunlar da icra edirdi ki, bunlarda qan qarışıq olsun. Rusya meyləmə gəlsin. İkinci nə işin məşğuldu? Bəyəxd dediyim RLS, rasprostranenie lozhnykh slukh. Bunlar yayırdılar. Müxtəlif yalan bəhanələr yayırdılar. Dedik ki, bu gün bizdə həmin o adamların əli ilə yayırlar ki, Rus gəlməsə NATO gələr, Amerika gələr, Fransa gələr, kim gələr. Mən 76-cı ildə İran deydim. İranda işləyirdim. Əbəttə hamınız bilirsiniz, mən həftə pəpyaqrafiyadan təmir biz orada olanda demişdilər ki, Moskvada hətta demişdilər ki, şah qaçıb gedəsidir. Şah gedəsidir. Şah bu gün gedir, sabah gedir. Və mən də kişiy adam idim, mən tərcüməçi idim, 21-22 yaşım var idi. Mən də tərcümə edirdim. Və sonradan bildim ki, mənnə gedən 61 nəfərin hamısı farsça gözəl bilirdilər. Tehran ləhcəsində danışırdılar. Və bunların işi peşəçisi ancaq və ancaq təbliğatı idi. Təbliğət nə idi ki? Əgər şah qaçacağı təqdirdə bura Amerika gələsidir. Və Amerika çox pisdir. Rus yaxşıdır. O qədər bunu təbliğ etmişdilər ki, şah qaçıb gedəndən sonra və Türkmənistan tərəfində rus bütün qoşunlarını yığmışdı ora ki, Xorasan tərəfdən girsin. Bizdə də Astara, Lənkəran, Masallı, Lirik tərəfə qoşunlar yığmışdı ki, oradan girsinlər və amerikanın girməsini provokasiya çəkirdilər dəfələrlə ki tək amerika bura girməyə cəhd göstərsin, o zaman rus qoşunları İran'a girsin və artıq İranda da belə bir bu 50 il bu, yarım əsra yaxın bir vaxtı ötüb onun üstünə. İndi bunu o qədər dəyişə bilər ki bunu və inqilabın səmtini də dəyişmişdilər. İnqilab başqa bir məqsəd qədirdi. Başqa bir inqilab olası idi burada. Dini inqilab olmayaca idi. Milli inqilab olası idi burada. Və bu inqilabın qarşısını aldı və başqa səmtə çevirdilər də bunu nə aça bağarsam ki, inqilab məqsədi nə idi? Gərək bir evdə otum danışım sizə. Bu tam başqa məqsəd idi. Am bunun istiqamətini dəyişdilər, sadılar başqa bir istiqamətdə ki, burada Amerika tək girməyə cəhd göstərsən, rus qoşunlar girsin bu necə deyirlər İran'a. Və gecə gündüz rusun KGB-si də o həmin dediyim <coughs> beyin mərkəzi hansı göndərilmiş İran'a. Bular gecə gündüz təbriqdi aparırdılar. Tək Amerika gəlməsin Rus kəsin. Hətta Rus elə bir provokasiya əl atdı ki, Amerikanın səfirliyini də İranın əli ilə Hezbutude var idi. Mən eşitmişəm siz yoxsa yox. İran kommunistləri. Bunların əli ilə də qızışdırdı. Həmen necə deyirlər, İran səfirlik, Amerika səfirliyi tutuldu. 52 diplomat həbs olundu. İki nəfər sonra Kanada səfirliyi vasitəsi ilə 50 nəfəri il yarım saxladılar ki, Amerika cəhd göstərsən bura girmə. Amerika buna da girmədi və rus qaldı və amerikanın yox rusun istədiyi də yox İranın başqa bir səmtə çevirmişdilər digər necə deyirlər? cərəyanlar ki, İran'da başqa bir inqilab olsun. İran'da oldu başa inqilab. Mən bunu deyirəm ona görə ki, İran İslam inqilabının yeganə şahidi mənim bu saatda Azərbaycanda. Bunları mən yaşamışam, mən görürəm ki, rus nə boyda tələlər qurur. Bunu bilməyən də dur səvatsız səvatsız danışmasınlar. İkincisi, Afqanistanda eyni hiləgərli, eyni tərəllərə Afqanistanda rus qurmağa başladı ki, təkə girsin. Əvvəla Taraki var, Nurmuhammed Taraki. Bunu öldürdü, aradan götürdü. Sonra Əmini gəldi, Əminini aradan götürdü. Sonra Babrak Karmalı gətirdilər, qoydular. Kukla kimi. Hətta bunun gəlməsini də mən istəyirdim, bir sizə xatırladım. Bu 79-da bunu gətirdilər. Və Paliburdada yığılıblar, dillə ki, biz kimi qoyaq axı. Əminini aradan götürürük bu gün səbə. O zaman Gramiko dedi ki, Babrak Karmal Çexlovakiyada səfirdir. Bu gəlsin. Andropov dedi ki, bunun mənaziyyətlərini sayın. Dedilək Rusaya meyllidir. İkincisi alkoqoliktir. Bu kifayətdir. Bizə də bu lazımdır. Dostu bunu gətir çıxdı və kəndən qoydular prezident. Rus qoşunları gəldi girdi bura. 10 il rus qoşunu və gecə gündüz də Əfqanıstana təbliğat gedirdi ki, biz burdan çıxsaq bura Amerika girəsidir. Biz çıxsaq Amerika girəsidir hələ oldu ki rus burda gecə gündüz həmin o savats adam addidi dedim adı çəkmirəm onun kimi afqanlar gecə gündüz çıxırla televizora deyirlər ki rus bizə gəlib pənahət gətirib düzü bu pis variantdır amma da nə edəməy ollar rus getsə amerika bizi məhv edərsə amerika bura gələsidir heç amerika mara gəlmə fikri də yox idi və nəticədə rus döyüldü burda çıxdı o zaman məntiqən afqanistan dedim və bu hadisələr mənim gözün qabağına baş verir baş verib və onun da bilirəm ki rusiya nə qədər tərəllər qururdu Təsəvvür edin ki, Somalidə tələ qurdu, baş qurtmadı. Ondan sonra İraqda qurdu, o da baş qurtmadı. İndoneziyada qurdu, o da baş qurtmadı. O hər də tapır balaca kiçik dövlətlər bunun cüsü, necə deyəli, tələləri orada işə yarayır. Və indi də bu gün bizdə. Bu gün bizdə Şuşaya qədər getməyə icazə verdilər və saxladılar. Dedilər bura qədər. Bilirsiniz, mənə çox təəccüblü gələn bir ayrı məsələ də oldu. Prezident deyirdi ki, nəyin, nə zaman, nə vaxt, necə başlanmasını mən yaxşı bilirəm. Bu bir qədər necə deyirlər, tək haçın özümü deyirəm mənə <coughs> xoş olmayan sözdür. Bir beyin bütün beynlərə açar ola bilməz. Əgər belədirsə, mənim parlamentim nəyə lazımdır o zaman? Amma bu adam, həmin savadsız dediyim adam, durub deyir ki, Ruspizə icazə verməsi biz müharibə başlamazdıq. Bizə Rus rusun icazəsi ilə biz müharibəyə başladıq. Amma halbuki biz deyirdik ki, Ermənlilə müharibə eliyiblər. Bu indi gələcək üzərinə çalışsın çıxmışdan qabaq. Eferə dedi ki, hətta aparıcı buna sual verdi. Siz buna əminsiniz ki, Rus icazə verib? bir daha təkrarladım. Heç şübhəniz olmasın. Rusun icazəsi olmasaydı biz müharibə elə bilməzdik. Nə bu orda səhvə yol verir. Düzdür, bu yatsız səhvdir. Bu millət başa düşdü. Millətin biraz gözünü açdı ki, Rus icazə verdi. Və ondan da başqa bilirsiniz, mənim parlamentim əgər hər məsələni bir nəfər həll edirsə, lap yaxşı. Onda parlament nə lazımdır? Lap yaxşı. Bilirsiniz, Əvvəl istədim buna bir münasibət bildirim, sonra başa düşdüm ki, əgər parlamentə məsələ qoyulmuş olsaydı, nəticə eyni olaca idi. Bilirsiniz nəyə görə? Həm dedi, dedi qov rus gəlsin. Mən yadıma düşdü 1 il bundan əvvəl, <coughs> ə, prezident demişdi ki, parlament nəadekvatdır. O zaman bütün parlament üzvləri, deputatlar, təyin olunmuş deputatlar dedilər, bəli, biz qeyri-adekvatdır. Təsəvvür eləyin. Bu birisi mənəyə xatırladır. Branislav Nošuš belə bir Serb yazıçısı olub, çox gözəl yazıçı olub. Onun bir hekayəsi və avtobioqrafiyası. Onu mən istədim, ona yadma oduşdu. Deməli, müəllim girir sinifə, deyir ki, dünən dərsinin bilməyən o qaramazlar sizsinizmi? Ham biri ağızdan da, bəli, o bizik. Təsəvvür eləyisiz. Prezenteriksiz niyə adekvatsınız? Hamısı ki Hamı tək, bəli, biz niyə adekvatıq? Qeyri-adekvatdır bir nəfərə çıxmaq şərti ilə. Bir nəfər qayıtdı ki, yuxarıda nə göstəriş verilib, biz onu eləməyəcək. Amma Arif Rəhmzadə mə ona heç bir simpatiyam yoxdur. Əksinə, inifrextim var. Bu sözdən sonra bir az rəğbətim artıqdı ona. O dedi ki, yuxarıda nə göstəriş verilib, ki, biz onu eləməmişik. Niyə biz qeyri-adekvat olmalıyıq? Bu da səhvə fikir verdim. Əvvəla <coughs> parlament deputatlar Yuxarının tapşırığını yox, aşağının tapşırığını yerinə yetirməydilər. Amma o həmin qeyri-adekvat olanlar mən bilirdim ki, bunların hamısı, demə olar 80-90 faizi Mehdiyevin kadrlardı, Ramiz Mehdiyevin. Və bunlarda əksəriyyəti qan qarışı olanlardılar. Ermənilərlə, qeyri millətlərlə qan qarışı olanlardılar. Bu Ramiz Mehdiyevin xeyr duası ilə təyin olunublar. Çünki Ramiz Mehdiyevin özün həyat yoldaşı etməlidir. Onun xeyr duası ilə bunlar təyin olunublar. Və bunlar getdilər, bir aydan sonra adekvat dərsinə keçdilər, adekvatlaşdılar, təzəmir də qayıdıb gəldilər. Yenə həmin adamların 80 faizi ol təyin olundu. Oldu deputat. Bunlar deyicəydilər, əlbəttə rus gəlsin, olsa bizim canımız qurban. Bunu deyicəydilər. Bunu deyicəydilər bular. Və indi rus bu saat gəlib. Ssenari eyni ssenaridir. Rus bu saat gəlib və Heç şübhəsiz ki Ermənni silahlandırır burada. Güclü surətlə silahlandırır. Və şol da deyincə 1960 azdır və get-getə qoşunun sayını artırır və burada kazarmalar tikir. Və təsərrüf verdilinki bir kazarma yerində 12 kazarma düşməliyəm. Ondan da başqa əgər mən Laçınə gedə bilmirəmsə, hansı ixtiyarla mümkünlər deyirdilər ki, biz qan tökmədən ağdamı da aldıq, Laçın da aldıq. Gündə 1-2 şəhidimiz gedir bizim. Pərə nə deyirsiz bəs? Və rus da gözünü yumur. Və 2, 3-üncüsü, gecə gündüz Laçından axın gəlir Qarabağa. Mən nə bilirəm, bunların içində kimlər var? Silahlılar var, silahlılar yoxdur, yaraxıllardır. Bəs də deyirlər ki, 300 nəfər də dağda harda gizlənmişdilər? Bunlar nədir? Partizan müharibəsi gedir. Ay millət, partizan müharibəsi gedir. Siz düşünə bilmirsiniz, düşünmürsüz ki, biz gələcək nəslərə problem yaratmışıq. Gələcək nəslə tüprəsdi bizim qəbrimizə. Deməli, Lavrovla Çabışoğlu Səki-də söhbət edirlər Qarabağ. Qarabağ yoxdadı olsa Azərbaycan mübarəsində. Mən nəyə gördüm? Qarabağ Azərbaycan mübarəsində. Bu saat deyim sizə, danışıqlar gedir. Çünki biz hər çıxışımıza deyirik ki, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Bilirsiniz, mən tam cəsarətlə bunu deyirəm. Bu cümlə qüsurlu cümlədir. Qarabağ Azərbaycandır. Yeylik haldı bu. Qarabağ Azərbaycanındır. Qarabağ kiminkidir? Azərbaycanındır. Vey-yox da Azərbaycanlılarınkıdır. Mənimkidir. Bu söz işlənməzdir. Qarabağ Azərbaycan Azərbaycanlılarınkıdır. Bu cümlə işləmədi. Qarabağ Azərbaycanlılarınkıdır. Qarabağ Azərbaycanındır. Bu olmaldı. Burada ismin yeylik halı yox. Burada olmalıdı yeylik halı. Azərbaycanındır. Bilirsiniz, rus dilinə tərcümədə Qarabağ et Azərbaycan belə çıxa bilər. Amma Azərbaycan dilində tərcümədə pirnologiyat Azərbaycan o. Mən burada qrammatika açmıram. Öyrətmirəm. Mən diləşincə bunu deyirəm. Amma məsələ bundadır ki, Qarabağ Azərbaycandır, bilinmir. Qarabağ Azərbaycanındır. Bu olmalıdı və yoxsa Qarabağ Azərbaycançıların, Azərbaycanlıların kıdır. Əsas vacib məsələ budur. Hinddə məsələ bundadır ki, Azərbaycan barəsində Çavuşoğlu ilə, deməli, Lavrov tanışlıq aparırlar. Mənim xarici işlər naziri yoxdur burada. Mən inanın, xarici işlər nazirinə heç bir iradəm yoxdur, heç nə demirəm. Əksinə demişəm birinci gündən uğur arzuludum ona. Altam hər şeyi bilə bilməz. Bu qəbahat deyil. İngilis dilini bilmir, belə deyirlər. Ona görə də getməyib. İngilis dilini bilmə bilmə bilməmək qəbahat deyil, bəs tərcüməçi nəyə lazımdır? Bu tərcüməçilə gədə bilərdilər və mənim millətimin taleyi həll olunur. O ki qaldı İngilistin bilib bilməməyə. Ribbentrop böyük diplomat oldu bilmirdi İngilis dilinə. Graf Ciano Mussolininin körkəni olub, İtaliyan xarici naziri bilmirdi İngilis dilinə. Matsuko Yaponiyanın xarici işlər naziri bilmirdi İngilis dilinə. Bu fəqəcə deyil. Mehmed Fuad Köprülü İngilistin bilmirdi. Rüştübə Aras İngilistin bilmirdi. Bilirsiniz Hətta bir dəfə demişəm yenə təkrarlaram. Atatürk demişdi ki: Olabilsin ki, Ruşlu, Ruşlu bəy, Aras diplomatik bizlikləri, hiləgərlikləri bilmir, amma ondan gözəl diplomat təsəvvür etmək qeyri-mümkündür. Çünki millətinin ən yaralı, ən zəif yerlərini bilir. Millətin zəif yerlərini, yaralı birl yerlərini bilmək diplomatın ən böyük şərtidir. Necə ki, dırnaq arasını Məmmədov bunları bilirdi. Bilirsiniz, prezident çıxış elədi və dedi ki, Tofiq Qasımov ingilis dilini bilmirdi. Belə xarici işlər, işlər naziri olmaz. Mən bir məsələni demək istəyirəm. Mən Tofiq Qasımovun bir yerdə çox azı işləmişəm. Demək olar 1 ay işləmişəm. Çünki Tofiq Qasımov təyin olunanda xarici işlər naziri. O zaman mən Türkiyədə diplomatik kurslarda təhsil alırdım. Mən gəldim, oldu ki, 20 gün işlədik bir yerdə, bu çıxdı. Çıxartdılar bunu, bəzi bəzi fəlanda. Amma Tofiq Qasımovun böyük xidmətləri olmuşdur. Ən əsas xidmətləri ondan ibarət olmuşdur ki, işlədiyi müddət ərzində 10 ay ərzində bütün xarici işlər nazirliyinə 60-70 nəfər milli kadrları gətirmişdi. Milli oğlanları gətirmişdi. Bular yalnız milli adamlar idi. Millətin dərdlərini, yaralarını bilirdilər, başa düşürdülər, dərk edirdilər. Və biz Sovet dövründən çıxan keçmiş diplomatlar da bunlara öyrətdirdi. Heç nə əsil gəlmirdi. Necə ki rus bizi hazırlamışdı. Bizdən heç nə əsil gəlmişdi. Öz bütün biciklərini, hiyləgərliklərini bizə öyrətmişdi. Biz də bundan əks edəmişdik. İndi haqqında danışmaq lazımdır. Rus bu məsələdə həm kəşfiyyatda, həm diplomatiyada bizdən heç nə əsil gəlmişdi. Bizə öyrətmişdi. Bütün bicikləri, hiyləgərlikləri, tələ qurmaqları, ssenari yazmağı biz də bunu özümüzdən necə derlər bildiklərimizə bu olara öyrədirdilər. Bu da hazırlaşırdılar, hazırlıq lidilər. Amma 3-cü nəsil ki, bu gün var, onlar məsələn ə, diplomat deyillər. Qətiyyən, heç xəbərlər yoxdur bunların diplomatiyadan. İndi mən qəida məbəki fikirlərmək ki, Tofiq Qasmovun ingilis dilini bilməməsi məsələsində. Tofiq Qasmov ingilis dilini bilmirdi. Nosun yaddan çıxartmaq lazım deyildik ya, Şevər Nadze əsərin xarici işlər naziri idi. O dil ingilisini bilmirdi. Burada qəbağət bir şey yoxdur. Tərcüməçisi var idi yanında. Və Shevernadze. Demək olar ki, Gürcü xalqının hayfını Rusiyadan aldı. Xarici işlər naziri işlədiyi vaxt dərsinə. Baq dediyim kimi, indi Çavuşoqlu ilə Lavrov soçuda görüş apardılar. O birazı deyirəm bu bu günlərdə. Birisi türk canımdır, ciyərimdir, qardaşımdır. Rus mənim düşmənim də o heç. Amma qardaş hər öz evində qardaşdır. Bəlkə mənim taleyim burada həll olunursa, orada mənim xarici işlər nazirim olmalı idi. Və sanki bu günü bilirdilər ki, e, belə olasıdır diye o 10-15 nəfər ki var idi, professional, peşəkar diplomatlar bula uzaqlaşdırdılar. Halbuki bunların hər biri 5 Lavrovu yerində ottura bilərdilər. Çünki bunlar səbət dövründən çıxmışlar, bulan çox işləmişdilər Suriyada, Livanda, Liviyada nəbəlim Livan'da, Beyrut, ondan sonra Əlcəzayirdə işləyən adamlar idilər bunlar. Dünya 6-nın üstünə bilirdilər. Bu 10-15 nəfər. Buların çoxu bursa tərkilib Yeym Respublikana. Çünki qayıdıb gəldilər, işsiz qaldılar. İndi bunlar çoxu xarici ölkələrdə işləyir. Mən hardan bilirəm? Bunlar nə işlə məşhurdurlar orada? Bunlar axı peşəkardılar, hər şeyi bilirlər. Rusun da fırlalarını bilirlər və Azərbaycanə gedən siya si siyasət də bilirlər. Bilirsiniz, bunlar uzaqlaşdılar. Bulan hər biri 5-6 lavr va cavab verə bilən adamlar idilər. Nəysə. İndi bu saat mənim diplomatiyam deyir ki, düşkün vəziyyətdədir. Qalxa bilmir ayağa. Ordumdakı özlü gücünü göstərdim. Orda nə deyə bilmərəm. Gəldi Şuşanı aldı. Amma nəyə görə mən getmədim? Axıra qədər getmədim. Ax nəyə görə mən getmədim? Və məndə busa şübhə var ki, Rusiya Ermənni silahlandırır. Hə həmişə də hər yerdə mən deyirəm ki, 5 dəqiqə 2. 5 dəqiqə 2. Bu sözü eşidəndə biz varlıqdan yox oluram. Nəyə görə 5 dəqiqə 2? Nəyə görə mən demirəm ki 12? Birbaşa 12 mən demirəm. Ax 12 rayonu mən işğal altındadır. Ax 12 rayonu mən işğal olunub. Nəyə görə mən 12 demirəm? Həmişə deyirəm 5 dəqiqə 2. Yenə çatdırım nəzərinizə. Təsəvvür eləyin, rus heç zaman Azərbaycanın qardaş olmayıb. Heç zaman. Bu başqa bir necə deyirlər? kökü, nəsli kökü bilinməyən bir millətdir. Həmişə mən demişəm ki, erməni yarımbəhşi bir tayfadır. Bu da amma necə deyirlər ki, kökü bilinməyən bir millətmidiyəm, nə deyim. Təsəvvür edin ki, bunlar 20 yanvarı necəsə yaddan çıxartdıq. Və həmin o adam savadsız bu gün çıxış edir televizorda deyir ki, biz yaddan çıxartmalıyıq Azərbaycan naminə. Mən nə yaddan çıxartmalıyəm? 20 yanvarı çıxartmalıyəm? Üz Xocalı yaddan çıxartmalıyəm? yoxsa torpağımı işğal edib Ermənliyə verməyi yaddan çıxartmalıyam. Mən nə yaddan çıxartmalıyam? Bu fərqinə varır danışdığının. Bəzi məsələdən şübhələnmişəm. Çox getməzəm mən açıb ağardaram ki, bu nəyə görə bunu belə dedi. İndi başqa məsələndirəm sizə. Bilirsiniz, rus generalının sifətinə atan Bəxtiyar Vahabovsa da tüpürəndə o bir söz demişdi. Slavianskoye ublyudkiye. Bəli. Slavyan haramzadaları. Siz nə işiniz var mənim torpağımda? Slavyan xaramzadaları. Buların burdan getməsi vacibdir. Hökmdir, əgər mən 10 milyonlu xalq, indi 10 milyon deyirlər, yaxşı deyək 10 milyon, 10 milyonlu xalq əgər mən duruş qət edə bilmirəmsə Rusun qabağında, ona mən nəyə lazımdam? Bilirsiniz, mənim bir dostum var idi, qürçüdür. Hər dəfə bir zəng dəşirik. Bir də biz xarici ölkədə görüşmüşdük publis söz demiş, de demişdi ki, rus həmişə bizi qorxudurdu. Abxaziya, Ossetiya, Ossetiya, Abxaziya. Axırda Zinhara gəldik. Deyirik, götür bu da sənin ki olsun, səndən qutaraq. Üzünü tutdu qərbə tərəf. Bu sad NATO-ya girir bu gün səhər. Rusiya Qafqazda əgər Ermənistan da üzünü tutsu idi, necə deyirlər, qərbə tərəf Rusiya tam Qafqazda öz nüfuzunu itirirdi. Qurtarmışdı Rusiya. Erməniniz gətirdi bura, saldı üstümüzəki. Daimə biz sağ olsun qorxu altında. Hətta bir gün dostum da var, o da Təhsin, məndən birdə oxumuşdu Ali Partiya məktəbində, asetin idi. O da deyirdi ki, həmişə deyirdi ki, böyük vəzifə tutursa Abxaziyada üzürsən. O bir söz deyir, deyir ki, rusum qapazaltısı olmaqdansa Gürcüstan yaşamaq bizim üçün böyük şərəf idi. Nə isə Rusdan bizə xeyir gəlməyib, ömrü bu zərər gəlib, ziyan gəlib. Yazında qalsın. 5 dəqiqə 2-ni yaddan çıxarda 12. Prezidentimiz deyirdi ki, axıra qədər mən gedəsiyəm. Axıra qədər və diqqətəmə eləsiyəm. Bu günlərəm oturublar Azərbaycan statusu barədə fikirləşirlər. Siz kimsiniz ki, Azərbaycan statusu barədə fikirləşirsiniz? Rus xalqı bunu fikirləşir və Putin də təsəvvür edirik ki, dedi ki, bunların məsələsi Ermənistanla, Azərbaycanla olan məsələ, mübahisə dəər çox dərininə gedir. 88-ci ildə Azərbaycanda sübutdə güya ermənləri qənasit ediblər. Bu Putin ağzından çıxıb. Putin bu sözü deyəndə təsəvvür edin ki, bunda abrını həyəsini itirmiş bir adam təsiri bağışlayır. Ax sən bilirsən ki, necə KGB-də işləmisənsə, sən bilirsən ki, bunun kökəri ora gedib dərənir. Bu 2, 3-üncüsü. Sən bilirsən ki, müharibə hardan başlayıb? Ermənlər başlayıb bu müharibəni və bir nəfər Azərbaycanlı qalmadı Ermənistanda. Həmsən təməz ədisiz. Putin deyirdi ki, bunun kökü başlayır Sumqayıtdan. Sonra da deyir ki, utanmaz utanmaz mesaj verir Ermənistana. Deyir ki, günah sizdə oldu. Gərəksiz Dağlıq Qarabağ'ı tanıydınız vaxtında. Dağlıq Qarabağ'ı tanıydınız. Bu nə bu nə demək istəyir? Və mən bu nəyə görə Putinə boyn əyməliyəm? Nəyə görə Putinun qoşunları həmin o slavyan haramzadalar mənim torpağımda olmalıdı? Bəli, deyirəm, slavyansk ublyudki. Siz nəyi xəbər mənim torpağımda? Heç kimin bulan tərəfində olma. Əgər kimsə rusun burada qalmasının tərəfdarıdınızsa, deməli Rusiyanın agentidir. Bəli. Bilirsiniz, mən bayaq dedim ki, qələbə nədir? Qalib gəlmək nədir? Məğlubiyyət nədir? Təslimçilik nədir? Ona görə mən dedim ki, buna fikir verin, bunlara qarışdırmayın. Mən bir misal gətirəm, bəlkə bunu aydın oldu sizə. Mən də məcburam hər şeyi dibinə qədər gəldim, hər şey aydınlaşdırım sizə. 1812-ci ildə dekabr ayında. Deməli Napoleon Fransa hücum edir Rusiyaya. Və o zaman da Kutuzov, ola Kutuzov ruslar belə qaldırdılar, dağın başdan qoyurlar, görə Kutuzov belə sərkərdə olub. Necə olub? Kutuzov deyəndə bütün Rusiyanı çəkdilər, Rusiyanı ən dibinə çəkildilər. Qib tərəfə. Və Napoleon gəldi Moskvana aldı. Moskvanı yandırdı, xaraba qoydu. Bir dənə rus qalmamışdı burda. Amma dekabr ayı idi. Və burada duruş gətirə bilmədilər. Axı necə duruş gətirsən, Moskvanı alıblar artıq. Dekabr ayı idi. Bu buranın iqliminə tab gətirə bilmədilər, amma yandırdılar, Moskvanı aldılar, qələbə qazandılar və getdilər. İndi Rusiya deyir ki, yox, biz qələbə qazandıq. Napoleonu burdan qovuladıq. Əvvəllər demişəm, yenə təkrärim, rus döyüşən millət deyil o döyüşlə arağın gücünə və burdan təklif gəldi. Bu hadisə baş verdi 1812-ci dekabrında. Çünki o Rusiyanın həmişə müttəfiqi olub iqlimi, on öz iqlimi bu müttəfiq olub. 2-ci məsələ. 1941-ci il dekabr ayının 6-sına qədər rus irəlləyirdi. Gəlib çatmışlar Moskvanın Mixt rayonlarına qədər. 10-15 kilometr. Dekabr ayıdır. Dekabrın 6-sında birdən-birə Mən demirəm, necə deyirlər. Almanlar döyüşkə millətlər. Bula gəldilər, çatdılar və dekabrın 6-sında Rusiya keçdi hücuma və Almanları qovladı, bir 200-250 kilometr arxaya atdı. Yenə bunun iqlimi, bunun müttəfiqi oldu. Düzdür, döyüş getdi burada, amma iqlimə təbii gətirə bilmədilər. Rusiyada nəyə görə həmişə iqlimin hesabına qələbə qalır, arağın gücünə. Və dekabrın 6-sından sonra Almaniya təbii gətirə bilmədi, geri çəkildi. Çünki bilirsiniz, mən araq barası bir söz deyim sizə. Rusiyada inqilabə qədər, 17-ci ilə qədər arağın dərəcəsi olub 31 dərəcə. Və bunlara həmişə sərxoş hala salsın deyə Yahudilər bunu dərəcəni qaldırdılar 40 dərəcəyə. İndi 40 dərəcəni içirdilər sabit dağılana qədər. Artıq bu da balara kərləmir, samaqona keçiblər. Çox içsinlər. İçsinlər başları özlərinin qaytsın, qarışsın. Bu sad gəliblər. Qarabağdadılar bular. Bunların axtarışları bir gün ayıq vaxtları yoxdur. Bilirsiniz, artıq qaradan artıq boyaq yoxdur. Nəyə gəlmisən? Sən mənim qələbəmi aldın, verdin. Qələbəmi aldızsınız. Nəyə görə? Mənim qələbəmi siz oğurladınız. Mən deyə bilmərəm qələbə qazanmışam, yoxsa qalib gəlmişəm, mən qalib gəlmişəm. Və Ermən heyç də rə... necə deyirlər? Kizli deyildi ki, 3-cü müharibə hazırlaşır və rus da bunu silahlandırır. Mən həmişə çox kitab adları çəkirəm sizə. On da özünə gedilər kökü var. Rusiyanı tanımaqdan ötürü, əgər tanımaq istəyirsinizsə, rus milləti nədir və nəyə qadirdirsə, onu bilmək istəyirsinizsə, belə bir kitab var. Mikhail Mensikov. Natsionalni imperiya. O kitabı tapın, oxuyun. Dönədən -dönə oxuyun. Onu da bilərsiz ki, rus nədir. Öz də bu kitabın müəllifi rusdur. Mikhail Mensikov bu kitabı yazıb deməli daha da kitab deyil bu məqalələrdir. Axırıncı məqaləsi yazılıb 1917-ci ildə bolşeviklər tərəfindən öldürüb, öldürülüb bu adam. Qatı millətçi olub və nəyə qadir olduğunu deyib. Rus milləti kimdir, nəcidir? Və orada çox gözəl bir söz işlədir ki, rusun ən böyük səhvi onda olub ki, imperiya tərkibində olduğu xalqları örgädib. Bəli, rus yox Sabit ittifaqın tələbi buydu ki, kisi ixtıraqlar öyrətsin. Bəyəx addlarını çəkdim o diplomatları. Rusiya hazırlamışdı. Orduda hazırlamırdı. Orda bizi göndərirdi Khlyabarez, ondan sonra nə bilin, Stroybat, nə belə bir yerləri göndərirdi. Amma diplomatiyada və kəşfiyyatda öyrətdirdi. Hər şey öyrətdirdi. Ki bunu biləsizsiz. Bunu bilin, öyrənin. Özünə kadr hazırlayırdı. Və digər tərəflər bu qədər.